Türkiyənin xarici işlər naziri Məvlud Çağvuşoğlu və Rusiyalı həmkarı Sergey Lavrov Qətərin paytaxtı Dohada danışıqlar zamanı iki tərəfli münasibətlərlə yanaşı Dağlıq Qarabağ, Liviya və Suriyadakı vəziyyəti müzakirə ediblər. Bu barədə Nazir özünün Twitter səhifəsində yazıb. Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrovla Türkiyə və Rusiya arasındakı münasibətləri, Dağlıq Qarabağ, Liviya və Suriyadakı son hadisələri müzakirə etdik deyə Çavuşoğlu bildirib. Çavuşoğlu Ankaranın turizm sektorunda pandemiya öncəsi göstəricilər əldə etməyi hədəf aldığını qeyd edib. O, həmçinin Türkiyənin Mersin vilayətində Kuyu AES-in 3 saylı enerji blokunun inşasına başlanılması münasibəti ilə mərasim təşkil edildiyini xatırladıb